Hər birinizə Allahın salamı olsun, kanalımızın gözəl xanımları, gözəl bacılarım. Bir daha evimizə xoş gəlmişsiniz. Necəsiz? İnşallah ki, yaxşısız, hər zaman da yaxşı olasız. Bizlər də soruşsaz, Rəvaşka ilə mən də çox yaxşıyıq. Rəvaşka uzanıb, hələ heç nə yeməyib, hələ səhər yeməyi heç nə verməmişəm. Biraz var ki, oyanıb. Düşündüm, belə vlogu açım, sizinlə salamlaşım və günümüzün gedişatını bir daha kameraya alım. Sizinlə bölüşüm. Əziz bacılarım, bundan öncəki etdiyim paylaşımda mənə dəstək olduğunuz üçün hər birinizə minnətdaram. İnanın ki, mən sizin yorumları oxuduqca qəhərləndim. Allah hər birinizdən razı olsun. Nə qədər mənim kimi analar var. Allah hər birimizə kömək olsun mənim gözəl bacılarım. Allah olsun dəstəyimiz, Allah olsun köməyimiz və ətrafımızda olan əzizlərimizi də Allah qorusun, hər zaman yanımızda olsunlar, bizə dəstək olsunlar, bizə güc versinlər və əsas da Allah övladlarımızı sağlığına qovuşdursun, inşallah, əziyyətimizi itirməsin. Mənim gözəl bacılarım, düzdür, hər birinizə cavab yaza bilmədim, çünki həm çoxsuz, Allah hər birinizi var etsin, mənim gözəl ürəkli bacılarım, həm də ki, eyni sözləri yazdıqca kanala ziyan olur. Hətta yorumlar itir. Sonra izləyici bacılarım yazırlar ki, Instagramda bəs bacı, mən sizə yorum yazmışdım, yorumum niyə yoxdur? Çünki mən bəzi kanallara həm dəstək oluram, həm sabitləyirəm yorumlarda və o səbəblərdən spamlar yəqin ona görə olur, gözəl bacılarım. Və yorumlarda eyni sözlərdən təkrar edirəm. Yəqin ona görə sizin dəyərli yorumlarınız itir. Və hər birinizə minnətdarlığımı bildirirəm, hamısını oxudum. Allah hər birimizə kömək olsun. Çox sağ olun mənim gözəl bacılarım, gözəl ürəkli bacılarım. Allah hər birinizi var etsin. Və belə gözəl bacılarım, bugün də belə günümüzü kameraya alaq, sizinlə paylaşaq və yeri gəlmişkən kanalımızda, yəni bizim ailəmiz, YouTube ailəmiz böyüdü və kanalımıza yeni gələn gözəl xanımları salamlayıram. Xoş gəlmişsiniz. İnşallah ki, bizim paylaşımlarımızı bəyənərək izləmiş olarsınız, zövqünüzü oxşamış olarıq və ailəmiz artıq 9000 oldu. Bu münasibətlə sizləri təbrik edirəm. Nə yaxşı ailəmdə bu qədər insan var, bu qədər bizi sevərək, bizə abunə olub, bizi izləyən gözəl xanımlar var. Allah hər birinizi var etsin. Sizlər məni izləyirsiniz, kimlər üçünsə mən bir örnək oluram. Mən də sizin gözəl yorumlarınızdan reseptlərdə öyrənirəm. Bəzi faydalı məsləhətlər də öyrənirəm. Yəni, şərt deyil ki, bir mən burada nəsə göstərib sizlərlə paylaşmıram. Sizlərin də yorumlarınız mənim üçün çox dəyərlidir. Allah hər birinizi var etsin. Sizinlə olan ünsiyyət mənim üçün çox qiymətlidir, mənim dəyərli bacılarım. Nə yaxşı ki, həyatımda varsınız. Çox sağ olun. İzlədiyiniz üçün, dəstəyiniz üçün. İndi isə mətbəxtəyəm, indi Rəvana meyvə doğrayacağım xanımlar. Səhər yeməyi olaraq yemiş vermək istəyirəm, bir də banan. Görüm hansından yiyəcək. Və bugün mən çəkiliş etmək üçün istəyirdim, yəni mən bu işi hər səhər görürəm, hər səhər yeməyimizi yiyəndən sonra evlərə əl gəzdirirəm, polları silirəm. İstəyirdim bugün o işimizi, o gördüyüm işləri, gündəlik o işlərdən çəkiliş edim. Çünki mən elə təmizlik vlogu çox gec-gec çəkirəm, çünki çox təmizlik işi görürəm, amma onları kameraya almağı xoşlamıram. Çünki həm çətin olur, həm də ki, nə bilim, maraqsız olar eyni işlər, hər dəfə ev, eyni təmizlik. Amma bugün istədim, belə çəkiliş edəm, amma edəcəm o işi, amma çəkiliş etməyəcəm. İndi onu nəyə görə elə bildim, xəbər tutdum ki, bugün qardaşım gələcək bizə. Qardaşım gir gələcək, Nuray da gətirəcəklər. Hə, indi mən tələsik Rəvan səhər yeməyini hazırlayım, meyvəsini yedizdirim. Sonra o işlərimi görəcəm, amma kamerasız edəcəm, tez-tez edəcəm və bugün meyvə satan maşın gəlməlidir. Çıxım görüm nə satıb, nə satır, nə gətirib. Evə bəzi tərəvəzlər lazımdır, onları alacam. Və yemək hazırlayacam. Yemək hazırlayarkən bəlkə çəkiliş etdim. Bir də uşaqları çəkmək istəyirəm. Qardaşım gili çəkmək istəyirəm və ona görə uzun olmasın vlog da hər gün gördüyüm işdir, onları çəkmək istəmirəm. Belə mənim gözəl bacılarım, ona görə artıq uşa ətdə çıxartdım ki, burada buzu ərisin. Belə, yəni onları çəkmək istəyirəm. Bakıda da hava neçə gündür artıq bilirsiniz, küləklidir, çox tozlu havadır, çox tozlu küləkdir. Dünən axşam yenə həyətimizi yudum. Həddindən artıq toz olur, toz da yox, torpaq
qalın belə torpaq yuyub aparıram. Həyətə axşam yudum. Hər gün elə axşamlar yuyuruq, elə sərinlənir. Həm sərin olur, həm təmiz olur. Belə hava da qəşəy, belə bugün sərindir. Belə deyim, bozduqdur, sərindir, elə isti deyil. Yeməkləri də evdə hazırlayacağım, xanımlar. Yəni, həyətə hədəfə düş, gəl, rəvan. Mən hər düşdükcə rəvan ilə bir mən evdən gedəcəm, narahat olur. Ona görə istəmirəm, rəvan narahat olsun. Yeməkləri də evdə hazırlayacağım, havamızı da sizə göstərim. Bilmirəm, bu mətbəxin pəncərəsindən nətər belə çəkiliş olur. Belə bozduqdur, xanımlar, hava. Yaxşı sərindir, yəni belə tərləyəcək belə bir hava deyil, yəni yaxşıdır, sərindir. Rəvaşka da rahat uzanıb. Gidim rəvaşkanı yedizdirəm, mənim gözəl bacılarım. Və çəkiliş etmək imkanı olduqca çəkiliş edəcəm. Bir vlog hazırlayacağım sizin üçün. Baxın, hava necə belə bozdu. Çox gözəl hava var. Belə xanımlar, bir toyuq çıxartmışam. Dedim, kartoşka ilə qızardım. Anarın uşaqları çox xoşlayır. Yesinlər, qoy iki növ yeməyimiz olsun. Bir də ətdir. Bunlar da iki büküm etmişdim. Rafla ikimiz idik, rəvan, yəni üçümüz idik deyə. Dedim, də balaca bükümlər etmişdim. Sördücdə yer yox idi, buzluqda belə yumru-yumru edib bir təri salmışdım buzluğa. İndi bunları da ikisini çıxartdım. Bilmirəm, bozartma hazırlayım, yoxsa buğlama kimi hazırlayım. Hələ onu düşünürəm. Hə, evdə olan kartoşkam da budur. Bunu da soyacam. Soğan da bir kisə almışdım. Belə balaca kisə, balaca idilər. Qutarmaq bilinir. Hələ də o soğan qutarmayıb. Ona görə hələ soğan almayacam. Yenə soğanımız var, amma kartoşka bəlkə aldım olsa. Rəvan meyvəsini yedi, xanımlar baxın, belə yedi. Bananla bir qısaq yemişləri yedi. Ondan sonra maşın gəldi, həyətə çıxdım, yəni almağa. Bir o qədər tərəvəzi yox idi, pomidor və yaxşı idi, pomidor aldım. 3 kilo 200 qramda burada yemiş götürdüm, bir də qarğıdalısı var idi, 40 qəpiyə verirdi. Və yenə götürdüm qarğıdalı, bir 5 dənə olar. Hə, 5 dənədir, hə. Çünki bu maşında 40 qəpiyə verdi, maraq filan axşam alıb gətirmişdi 50 qəpiyə. Yəni maşından almaq sərfidir. Həm yol getmişsən, harasa belə həyəti gətirir, alırsan. Belə, raf da almışdı. Onları da təmizləyərəm, bunu da təmizləyərəm, asaram uşaqları yeyərlər. Qarpız da almadım, çünki elə qarpızımız var idi, elə sonuncu özüm soyducuya qoydum soyusun. Belə, amma rəvanın üzümü də qutarmışdı, istədim üzüm almaq, amma üzüm yox idi. Ata salıb gətirir. Əsas rəvan belə gilə meyvələri daha çox xoşdur. Qilas, üzüm, yumşaq meyvələri, ərik, onlar daha çox xoşdur. Ümumiyyətlə, elə yemişi də xoşdur, qarpız da xoşdur. Amma səhər-səhər mən xoşdurum ki, qilas verim, nə bilim, üzüm verim, ərik verim. Amma onlardan evdə yox idi. Yalnız yemişimiz vardı, bir də bananımız vardı. Belə, ona da min şükür. Rəvaşqam yedi, meyvəsini birazdan rəvana yemək verəcəm. Sonra da başlayayım artıq yeməklərimi hazırlamağa. Belə kofim də həmişə qalır, buza dönür. Rəvanı yedirdim, kofim qaldı. Həyətə çıxdım, alış-verişimi etdim, kofim qaldı. Qarğıdalları təmizlədim. Baxın, bunları raf aldıqlarıdır. Bunları raf 50 qəpiyə alıb xanımlar. Baxın, belə. Amma bunları da mən buradan maşından aldıqlarım. Bunlar daha qəşəngdir. Belə, indi bunları qoyum qazana, bişmə. Yəni, mən deməyim odur ki, mənim alış-verişim Rafınkindən həm ucuzdur, həm daha gözəldir. Bunlar 50 qəpiyə idi biri, bunlar da 40 qəpiyə.
Baxın xanımlar, o səliqəsizdir, üzürdü sayın, onları təmizləyəcəm, buranı təmizləyəcəm. Qazanın dibinə bu cür qarğıdalının yaşıl hissələrindən də qoymuşam. Mən bunu bilmirdim. Keçən ildən bu cür hazırlayıram. YouTube-da görmüşdüm. Həqiqətən də qarğıdalıya gözəl dad verir, şirin olur qarğıdalı. Belə bir sıra düzürəm, amma istəsəniz qarğıdalını düzəndən sonra üzərinə də düzə bilərsiniz. Amma mən üzərindən etməyəcəm. Sadəcə olaraq qazanın aşağı hissəsinə qoydum. Belə yerləşdi. Belə yerləşdi və indi üzərinə bir xörək qaşığı şəkər tozu əlavə edəcəm və duz da əlavə edəcəm. Üzərinə çıxana qədər də su əlavə edib aparıb həyətdə qoyacağam bişməyə. Şəkər tozundan duzu ilk dəfədir mən əlavə edirəm. Mən də heç vaxt etməmişəm. Siz deyəcəksiniz ki, hə, duzu əvvəlcədən əlavə etməzlər. Bəli, xanımlar, mən də heç vaxt əlavə etməmişəm. Amma YouTube-da izləmişəm. İndi istəyirəm, mən də o cür hazırlayam. Şəkər tozu ilə duz əlavə edib qoyacağım bişməyə. Bişəndən sonra yenə baxarıq. Duzu az olsa, yenə üzərinə əlavə edib yeyərik. Mən də düşünürdüm ki, duz bərkidir. Amma yox, biraz artıq qaynayar, onsuz da bişəcək. Can nənə. Sonra baxarıq, duz az olsa yenə əlavə edərik. Ay, rəvaşqım. Ana sənə qurban, rəvaşqım. Bilir ki, kimsə gələcək. Elə hey nənə çağırır. Nənə yoxdur, əvan. Nənə yoxdur, ay, rəvan. Nənə kənddədir. Və bu yenə həmin o qazandı ki, hansında ki, qarğıdalı pişirəndə belə həyətdə qoyub yandırmışdım. Və bu ləkələr getməz ləkələrdir. Qazanın artıq özündə əmələ gəlib bu ləkələr yanmaqdan. Belə, qarğıdalı gedir həyətə, rəvan. Axşam yudum, rəngləri qəşəng oldu, yaşıl. Bütün toz uydular. Qişin quşan. Qişin quşan. Ay, sağ ol. Çolqalarımızı da düzəldək. İndi Rəvanın bacısı gəlir. Hə. Oho, nə man dərindən nəfəs aldın. Sənin nəfəsinə qurban olum. Nuray gəlir, Rəvan. Nurka gəlir. Darıxmışdın bacı üçün? Hə? Day, day da gəlir. Mus, mus da gəlir. Mus, mus. Gitar açın, mus, mus. Ay, gərək deyərdik ki, gitarasını da gətirsin. Hə, Rəvan, sənin üçün mahnı oxusun. Gitarasız da oxuyar Musinka. Bili oğlandı Musinka. Rəvanın ilə qaqaşı var. Mahnı oxuyur Rəvan üçün. Xalalarla salamlaşırsan, deyən hər kəsə salam. Deyirsən, nəfəsin. Hı? Nə qurban olum da ağıllı oğlandı Rəvan belə. İndi gələcəklər, bizim evimizdə səs-küy olacaq yenə, ay Rəvan. Qalmışdıq, kimiz ona sənə qurban olsun. Maşın səsi gəldi, görək kimdir? Maşın gəldi məhliyə, görən kimdir? Ha, Rəvan, görək kimdir? Sənə qurban olun. Görək kimdir? Yox, biz tərəfə gəlmədi. Yox, biz tərəfə gəlmədi. Sənə qurban olun. Bax belə. Soyuğu doğradım. Bəzi dəl hissələrində qopartdım. Doğuz istiyor. Sarpış əlavə etmişəm. Bir də artıq tava isindi. İndi yağ da əlavə edin. Məncə kərə yağı olaraq bəsdir. Amma yağı az olsa sonra ətətru yağı da əlavə edirəm biraz. Qızarsın. Kartoşkanı da bu cür doğradım. Bir ədəd də iri kartoşkanı belə saxladım. İstəyirəm bunu buğlama hazırlasam, buğlamaya əlavə edəm.
Bu soğan da həm buğlamaya belə nəzərdə tutub soymuşam. Bir də bu yeməyə də bir ikisini də bu yeməyə vuraram. Digərini də buğlamaya. Hələlik əti soyuducuya qoydum çünki əridi. İndi istəyirəm birinci bunu hazırlayan bu yemək yeyilsin. Sonra buğlamanı hazırlayıram. Axşam yemək üçün yedim ki. Elə kartoşkasını da bu tavaya əlavə etdim. Birlikdə qızarsınlar. Gəlirəm sənin yanına. Əva, neynəmsən sən orada? Ata, gəlirəm ürəyim. Pəncərəni bağlayaq. Qaz uçurdur. Özüm də buradan çıxıram. Göyərçinlərimizə bax, ayrıvan. Neynir mənim ürəyim buyda? Ha? Ha? Sənə qurban olum. Mən sənə qurban olum. Ağıllı balam. Güzel balam. Kapımız açıldı Eva. Bizim kapımız açıldı. Karatışka geldi. Balaca karatışka kaçır. Bu kimdi böyle? Ay Allah nurayım geldi. Uy sana kurban olum güzeli. Gel hoş gel. Ölerim senin için ölerim. Atam anam. Ne mən qoyub getmişdin az? Salamlar. Salam. Rəva, kimsə gəldi Rəva. Əsma, gəlin bura. Salam. İlaş, sən də gəldin. Rəvan, salam. Bana mənim kədə xadivadim var. Nuray, darıxmışdın qaqan üçün? Hə. Sənə qurban olum. Sizə qurban olum. Muska, xoş gəldin. Əsma, gəl görüm. Bəzmə, sən popit. Popit. Gel sen döpün müsmus. Gel görün bir yer. Bu da benim ilaşkam. Bu da benim güzellim, üreyim. Size kurban olun. İlaş darıxdın yine. Nuraydan ayrı kala bilmedin. Geldi. Nuray git gör. Dayan da kedi darvazanı tutmak lazımdı. Elə belə, belə ciddi oğlan olub ki bugün. Kesinlikle bir şey. Mən içeri girer kimi. Mən oturmuştum bir evana, gördüm kapı açıldı. Kamera ile açıq idi. Dedim karatışkalar gelir. Nuray hara gitti? İlaş Nuray'dan ayrılmadı. İlaş yine gelir. Darbazan tuturlar. Ha, koy maşını içeri salsın. Görsen ne ağıllı olan da Şemsiye. Ha, görsen ne kadar ağıllıdır. He. Esma, nəneni qoydun gəldin Gədəbəydə. Darıxmırsan nənə üçün, Müslüm kimi. Müslümün mahnısı. Dedim gerə yazardım, gitar anda gətirin. Burada, burada bir çalıb oxuyardı. İstədim deyəm, dedim bəkə çıxmışsınız. Dıngı çıxır Eva, nənə mənim balımdır, nənə mənim canımdır. Müslümün mahnısıdır Eva, yadındadır tam. Hə, çox ciddi oğlandı. Sizdən küçük yəqin də? Qalıb belə şey olub. Hə, çox, çox. Yandırmışıq qızı bu. Dənizə getmişsən? Hə, sənə qurban olsun. Hı. Qıpqırmızı idi, nə idi? Levan istəyir, gidelim. Qril idi, pişmişdi. Qabıqı da soyulub. Anardı ki, aparaq Nuray evde yiyə bilərik, grill de hazır. Grill idi Nuray, ay kız gidip yandı, benim kızımı yandırdılar. Ay baba, kutlanalım. Çok olan da soyulur. Gidip yaraşka yandı, gidip mama sənə kurban olsun. Buna, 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 buna. Sənə gidip... Araydı, bak, kim çekmişdi? Koşkan baba. Baba, koşkan benim daimi. Görürsün sənin babandı. Özge kimi gördün kətdə? Kubarə. Özge kimi gördün? Tehran nene. Ne Tehran nene? Tehran nenen de gördü. Görmediniz de orada. Biz gördü, onlar maşında oturmuşlar. Biz düştü, görüştü. Nene kendi hoş gitti. Hmm. Ben sadece güzellikle kalmışlar. Hmm. Müslüm'ün mahnısını attınız da neneye? Benim için de mahnı olmuştu. Şimdi bir nokta bizim için de okuya çekelim. Ne getirdiniz siz bize? Ede bey, kekin kötüsü. Bu pencereni açıram, uçurdu. Bağlayıram da sıkıram da.
Ana keçir yoksun, gətirir. Mama göndərib, kimdən gəlir? Zəfənlə yığır. Zəfənlə yığır. Yazıq, elə də yığır. Ne gözəldir. Hər təmiz sən Allah'ın Allah'ın uzun ömür can sağlığı versin nənəmə. Bu da ramaşqadır, hələ? Bunu özümüz yığmışıq. Özümüz deyəndə mama yığıb. Dəstəliyib deyə, dəstə içində. Bu da tatlımızın yeni şirniyyatı var. Tatlı özü açıldı Şəmsiyyə. Ha. Ha, ki, şəmkindir, bunlardan yiyərik. Bəbə. Nənəsi Rəvana görünə göndərir. Ha. Bu yaxşı ordu yoxsa qaymaq nə də bu? Deyəsən, qaymaq da var. Ha, qaymaq da var, sevinç. Bilmədim dəqiq. Sürdü, bunu elə aşağı. Qaybız çox olsun. Sağ olun. Hoş olsun. Əsas od ki, gəldiniz. Elə darıxmışdım. Esmanı çəkir. Gəlirəm, Rəva. Bir dənə Rəvana yalvarmaq olar. Başqa heç kimə, heç kimə. Bir dənə Rəvanıma. Rəvan nənəsini istəyir, Rəvan sizi eləyir. İskəndə o qədər əhliyirdi ki, Nə yaxşı yiyirdin, ayəsəmə? Elə yaxşı idi, ki, bir rütbün əhliyəri xoşlayırıq. Aferin, biz bu isə qarpız mürəbbəsidir, xanımlar. Dünən Seva pişirib, Nuray ilə göndərib ki, burada çay çəkdi. Nuray getdi. Nuray qəfildən gəlib, xanımlar. Seva bilmirdi, Nuray bilmirdi ki, gələcək. Dayısı gedib götürüb Seva gildə. Güzəlimi! Qaranlıq düşür belə. Hə, fantanı da götür, xalacinika qoy, Nuray. Belə, buranı da yığışdıraq. Aa, belə bir şey də almışsınız. Qoyun açıq baxaq. Qozludandır Şəmi? Kiçay, olmaz. Ha, nə yaxşı, mürəbbəmiz də var, belə şirniyyatlarımız da var. Tapa bilmədin yer, hə, özüm qoyar. Allah, bu da Əsmanın bizə payıdır. Çayla içərik, hə? Gözəlim. Bu qozladı, çox dadlıdır bu. Bu da kətədir. At, qoy da şəmpi, bacalısı da. Bir sikir, qoqqan işləmir, qıçay yüksək bu biri də. Bir şey buluçqalardı. Nuray başqa, nə geçən şirniyyatları var, cəcəcə Nuray kütləyəşdirdim. Qılçalar budurlar gibi bir şey. Payınız çox olsun, həmişə tatlının şirniyyatlarını biz alıb gətirirsiniz. Payınız çox olsun, ajansı yaxın şey. Özünüz var olun, həmişə, bax belə gəlin. Yollarımı İzledeydim
son baxış əllərin əllərimdə sanki dünya mənimdir ayrıla bilmir nədən bu günə qədər gəlimdir intizarla gözlədiyim bircə sənin camalın bəs yetər sürmə gülüb üstü mənə xəyalın yeməyimizi də biz bu cür hazırladım xanımlar qoydum dəmirin üzərinə ocağı da yandırdım burada pişsin. Su əlavə etmirəm. Tərəvəzlərini də bol əlavə etdim ki, özləri susası qəşəy pişsin. Belə, mən də buraları səliqəyə salım. Ha, musika. Musika fantinlə qarğıdalı yeyirsən? Ha, kimdən öyrəndin? İçdin. Çay istəmirsən, fanta içdin. İstəmirsən çay? Süzür, bir süzsün sənə çay. Ay, sağ sizin indi sənə də. Onu yedin. Şəmsiyə gəl. Gəl, gəlin, baldız çay içək. Neyin nirə başqa? Gəl, çay içək. Gəsevan mürəffəsinə baxaq. Bəh, bəh, bəh. Əmrəllə sağlıq, Zeybaş, indi baxırsan. Mən nəsə tənbəlli yedirəm, nə keçən pişirmədim. Mixail içində. Dadına baxdın muşka sən? Anar içdi bir dənə hə bundan. Gəl Şəmsiyə ikinci stəkanı mən də iç. Gəl. Muşkayı da qoy çay süzüm. Bu qolbaq axır sındırdız eləmi? Ha, bu rezin deyilmiş. Bu nə idi? Na bax, yiyilər qozlarına. Bu yiyiləsə elə bu qozlardır uşaqlar. Niyə qozları yeməmişsiniz? Hı? Git mamıçkavı çağır. Mənim düzgün qidalanma rejimi niyə pozursunuz? Bu kətən ürəyim istədi, gətirdim nə bax. Sən də, alayarsın sən yiyə. Nə bax, Şəmsiyə, iyi bilər qozları burada. Əsas yiyiləsi budur. Yəqin bir ilahənin işidir. Müslümin çaydı, çay isə düz getdi. Yeməyimiz də belə artıq hazırdır demək olar ki, prosto tərəvəzi qəşəyin çox idi deyə tərəvəz su salıb. Biraz da bir yarım saat da qaynasın. Belə kırışqasını aralı qoyum, suyu çəkilərək bir yarım saat da qaynasın. Hazırdır yeməyimiz. Bibi sənə qurban. Nuray, gəlin burada dərs edin Əsmənə. Buranı düzəldim, gəlin oturun. Hə, harada? Mənimlə həyətə çıxıq. Hə, hə, istəyir həyətə çıxsınlar. Biraz o tərəfə git, geçən düşsün. Ay, sağ ol. Yeah.
Biraz geri git Əsma, bütün boyun biraz düşsün də belə. Aferin. Раз ладошка, два ладошка, я пока что не звезда. Если нравлюсь хоть немножко, похлопайте тогда. Раз ладошка, два ладошка, я пока что не звезда. Если нравлюсь хоть немножко, вы похлопайте тогда. Ноги значит не туда, слов не помню иногда. Наша тетя вокалистка говорит, что не беда, если снова не мое, песня будет поворот. Думаю, то, что я малышка, это с возрастом пойдет. Раз ладошка, два ладошка, я пока что не звезда. Если нравлюсь хоть немножко, вы похлопайте тогда. Раз ладошка, два ладошка, я пока что не звезда. Bana hoşu geldi bundan. Похлопайлаш. Бурные аплодисменты. Виноват меня. Смотри мне в глаза. Ра-та-та-та-та. Я так люблю тебя, моя мама. Тебе не нужны пути, лада. Своей красотой белого негода. Они забыли тебя, милана. На нас. Посмотри на нас, что мы делаем с тобой. Мы заняты сейчас. Посмотри на нас, что мы делаем с тобой. Мы заняты сейчас. Шире, па-па-па, убегаешь от меня.
Ağzımı geçsin Müslüm. Gel ağzımı sil sonra gedin. Müslüm. Əsma bura gel. Gel bir bir sağollaş görüm. Əsma sağollaş. Sağol. Mən çıxmıram həyətə. Gel səni öpüm. Heç tapçıqan lazım olmadı. Anır da kömaşını atıb yol atmaz. Nə yadından çıxdı? Nə donadı? Popit, popit. Başqa heç nə bizi sıralı unutdu. Sonra ağlan verin başında. Ata buna taba verdi. Nə atıqdı bari. Ata telefonu götür. Telefon yadına çıxmaz. İlaş qalardın da. Üniversitem. Niye? Kalardın da kalardın. Nuray'dan duyma. Yine Nuray da geldi. Gidin size yakışıyor. Ben de ben...